Salyanda Ulu Öndər Heydər Əliyevin anından olmasının 91-ci il dönümü ilə bağlı ümumrayon tədbiri keçirilib. Çıxış edənlər müstəqil Azərbaycan dövlətinin yaradılmasında Heydər Əliyevin misilsiz xidmətlərindən söz açıblar. Bildirilib ki, Ulu Öndər ikinci dəfə siyasi hakimiyyətə qayıtmaqla Azərbaycanı məhv olmaq təhlükəsindən qurtardı. Müdrik zəkası, zəngin dövlətçilik təcrübəsi ilə ölkəmizi fəlakətlərdən xilas etdi. Vurğulanıb ki, Azərbaycanda bəşəri dəyərlərə əsaslanan hüquqi demokratik dövlət quruculuğu Ulu Öndər Heydər Əliyevin uzaq görən siyasətinin nəticəsidir. Tədbir konsert proqramı ilə davam etdirilib.